Salam, hər vaxtınız xeyir olsun. Səhər saat 11-dir. Əsmanı hazırlığa aparıram. Bu dəfə hazırlığa onu tək qoymuşam. Çünki Əsmada diqqət dağınıqlığı var. Qrup halında görürəm ama çətin olur. Bu dəfə ona görə tək qoydum. Görə inşallah necə olacaq. Ümid eləyirəm ki, yaxşı olacaq. Belə, Əsma salam verirsən xalalara? Salam verirsən. Gələndə markete girdim. 2 dənə çörək aldım. Yaş salfetkamız bitmişdi. 2 dənə yaş salfetka getirdim. Bir dənə belə təmizlik üçün nem salfetlərdən götürdüm. Keçən dəfə bir izləyicim yazıb ki, siz ilk dəfə sizdə gördüm nem salfetlə təmizliyi. Fikirləşirdim ki, deyir, nem salfetlə də təmizlik olar. Deyir, indi özüm deyir, hər işi nem salfetlə eləyirəm də. Deyir, o qədər əlimdən tutur, o qədər mənə kömək olur. Günə 2 dənə belə süd aldım. Sonra un aldım. Bunu birinci dəfədə alıram. Yedim, yoxlayım, görüm necə olacaq. Şöyle kırmızı biber, tüksüz şaftalı, şeker pudrası aldım. Sonra bir dənə belə pendir aldım. Bu da istidən əriyib. Sonra qarğıdalı kraxmalı aldım. Şeker tozu, 2 dənə semiçka. Sonra qəşəng belə bölükdən satırdılar. Üstü vedrədə gördüm, belə balaca bir vedrədəydi. Üstündə o qədər belə qəşəng iri-iri qoymuşdular. Amma altı xırdaymış. Şaftalı. Bir də pomidor aldım. Göyərti aldım. Biber. Fındık. Təzə fındıqdır. Xiyar. Bir də soğan aldım. Bu həftə yarmarkaya gedə bilməmişik deyə marketdən aldım hamısını. Amma belə soğanı az götürdüm ki, yarmarkaya gedəndə çox alaram. Belə, bizim evdə yemək olmasa da meyvə olmalıdır mütləq. Özüm o qədər meyvə xoşlayanam. Uşaqlar da mənə oxşuyub. Onlar da yəni meyvə yeyəndilər, meyvə xoşlayandılar. Ona görə də meyvə bizim evdən əski olmur. Belə, aldıqlarım bu qədər. Bugün bu sifarişləri də poçta verməliyim. Şimdi bunları da paketləyim. Əsmanı götürməyə gedəndə bunları da poçta verərəm. Əldən çıxar. Bu arada bu dəstimiz ilk dəfədə belə sarı rənglə dəstləşdirmişik müştərinin istəyinə. Çox qəşəng görsənir. Həmişə adətən belə yaşıl rənglə dəstləşdiririk, amma sarı ilə də qəşəng görünürmüş. Hər ikisi eyni müştəriyə gedəcək. 2 bacı üçün alır anaları. Bir bacı belə sarı renk
sevir. Ona görə sarı hazırladı. Digəri də bunu seçmişdi. Hər iki parça da çox qəşəngdir. Yəni bunların sifarişini həddindən artıq çox götürmüşəm. Və bu arada bu parçamızda demək olar ki, tükənmək üzərində çox az qalıb. Hüseyin dostlarıyla gedir. Dostları, yəni sinif yoldaşları. 4 nəfərdirlər. Bir yerdə gedirlər. Kinoya falan baxacaqlar. Hazırlıq qabağı. Deyir, ana hazırlıq qabağı son gəzməyini dedim. Sonra dərslər başlayır. Çıxa bilməyəcəm içeri. Metroların bəziləri işləmir. Ehtiyatlı olun. Yolu ayıq başla keçin. Yol üstü bu müəllimi düşürdəcəm marketin qarşısında, orada dostlarıyla görüşüb gedəcək. Yaraşıqdır da, yaraşıq. Məcbur saçını qırxmandan sonra işləm Allah. Saçını məcbur qırxdırmışıq. Bu oğlanın saç qırxdırmaqla arası yoxdur da. Sağ ol. Sağ ol. Bu arada sifarişlərinizi Expargo ilə göndərirəm. Sifarişi göndərdim. İndi də gedək, Əsmanın çıxmaq vaxtıdır. Biri işləyir 27 dəqiqə. 30-da çıxır. Gedim Əsmanı da götürüm. Keçək axır ki evə. Külək olmasına baxmayaraq. Hava yəni dəhşət istidir. Hələ gedim görüm Əsmanın konserti bundan sonra başlayacaq. DJ yaparma, mən istəmirəm. Heç dərsdən arası yoxdur da mənim qızımın heç. Bu həftə maşallah olsun o qədər sifarişim var. Yəni məndən vlog gəlməsə narahat olmayın. Onları mən ancaq çatdıraram. Çünki içərilərində cehizli olanlar var. Daha sonra təcili istəyənlər var. Amma bir də görürsünüz, elə müştərilərim olur ki, həqiqətən. Yəni, belə müştərim daha çox olur. Mənə heç yormur da, inanırsınız. Deyirlər ki, nə vaxtınız olar eləyərsiniz. Tələsməyin, sifarişim tələsi deyil. Yəni, özünüzü yormayın. Elə mənə bir də ləzzət eləyir də, həqiqətən də ki, bir də insan insanı başa düşəndə, nə bilim, hələ elə müştərilərim var ki, inanın ki, oradadır da, yəni sifarişləri tikmişəm, eləsi var, tikməmişəm, ödənişini də eləyib. Deyir ki, vaxtınız olanda tikərsiniz, narahat olmayın. O cəhətdən, yəni, həqiqətən də şanslıyam. Çatdım Əsmanı götürməyə. Şunu saxlayalım. Baba bir evde en çok kızılan kişidir. Yaptıklarından ve belki de yapmadıklarından. Oysa yaşlandıkça anlamaya başlar insan. O da sadece bildiği kadarıyla en iyisini yapmaya çalışan bir adamdı. Ve o da bu hayatı ilk kez yaşıyordu. Aslı, şair boşuna söylememiş. Bütün evlerin en mükemmel hatasıdır baba. Gəldiyi Əsma üçün məktəb alış-veriş eləməyə. Bilirəm, biraz tezdir, amma yəni, mən düşünürdüm tezdir, amma mağazada həddindən çox adam var. Tək biz deyilmişik. Əsma, bu su qablardan götürək, hə? Yaxşıdır, hə? Yaxşıdır. Məncə bu, ya da bu da qəşəkdir, səndəki. Hə, bax, o qəşəkdir. Kömür oxşayır. Anacan qəşəkdir. Bunu qoyaq, onu götürək. Amma bu kömür oxşayır. Baxın. Kömürdür bax. Kömür. Bu qəşəkdir, bunu götürək. Bence bu qəşəkdir bax, ana. Xoşuma gəlir. Baxın. Əsma, sən hansını istəyirsən, onu götürək. Bunu, hə, qoy onda onu. Bir də yine stickers atalım. Ben bu
tərəflidir, belə də içmək olur. Belədir. 10 manat çox qoyuruq. Buyuruq 10 manat. Bahadır. Ana pulu yoxdur. Afərin, afərin. Bax 8 manata beləsi var. Bu qəşəngdir. Onun yumuşaqdır. Hə, sən alırsan həmişə evdə onu. Bəlkə beləsini alaq, ay Əsma. Bunlarda daha çoxdur. Ha bunu riyar. Həm də qiyməti də ucuzdur. Bu 8-dir. 2 dənədir, bunda mı 3 dənədir? Ona bax, o neçədir? Ondakı 7.30, o da yaxşı. Amma bu nə bu? O yekərdir, hə. Gəl bunu alaq, içi böyüdür. Hə. Ha bunu Gəl yemək qabı da baxaq. gəl. Onu burada var. Bonelisi var ama Yox, elə yox, Əsma, eləsi yox. o aynen. O çox yekərdir, Əsma. Onu necə qoyarıq? Bax, bu qəşəngdir. Ha. Bu yaxşıdır. Neyi becerdi uşaqlar için. Bu. Ne? Onu yukarı bak, yukarıda bu var. Bu. Bəyəndin? Bunun belası var ama rozusuyla. Ayağışım. Beləsi var. Yukarı götüreyim bunu. Bunu da koyup bırak. Sonra kassadasına diyeceğiz ki bu bizim değil. Amma bunun penalı ayrı idi, Əsma. Qəşəng idi. aynen. Əsma, anacanı bu qəşəngdir. Eyni bundan evdə var anacanı. Bu qəşəngdir, Əsma. Hamı xoşu gələcək. Qəşəng. Allah, deyirəm bu qəşəngdir da. Tax görüm. Hüseyin bunu götürüb. Deyirəm bu yaxşı deyil də. Əlindəki qəşəngdir bu. Baxın. Hə. Güzel. Yaxşıdır. Balaca deyil baba. Bazı değil, bunun regulyof Yox, ümumiyyətlə baş hissəsi elə bil Hüseyin. Belə dayazdır, yaxşı oturmur başa. Bir de bir tane bunlara. Ay, nə qəşəng yaraşdı. Çalalım böyle. Oğlan üçündür. Ne olsun? Sən bəyən. Fasona bax hələ, fasona. Deyən, düz deyən qoy baxım. Balaca deyə bu sənə elədir. İndi gəl bir dənə bu birisini geyin qızım. Simpson'a oxşayır. Yaxşıdır, sərindir. Düş gəl. Deyən güzgüdən. Çömənə Əsma. Köynəyin də qəşəngdir. Yufqası biraz balacadır. Yufqanı böyle götürək. Bunlar Əsmanın ikinci sinif belə testləridir. Almışdım ki, az-az işləyərik. Amma Əsma keçən hazırlığa getdiyi üçün orada müəlliməsi ona onsuz da yeni əlavə testlər, namazov falan işlədirdi deyə bunlar qaldı. İndi istəyirəm ki, az-az da olsa, gündə yəni bir səhifə də olsa verim, işləsin. Çünki hiss eləyirəm ki, çox tənbəlləşib. Həm də artıq yayın yarısını bitirmişik. Ona görə deyirəm ki, heç olmasa bundan sonra artıq məktəbə də az qalıb. Biraz başlayaq. Az-az da olsa. Bu deməli 100 dairəsində hesablamadır. Riyaziyyatdan yarpaq testi, oxuyub anlama və dinləmə. Bu da Azərbaycan dilindən yarpaq testi. Bir də ingilis dilindən belə 2000 test. Bunları işlədəcəm. Görək. Necə razı salıram. İndi ağlaşma, qırğın, qiyamət qopacaq evdə.
Necə istəmirəm. Dərs oxumaq istəmirəm. Tətildir. Özdə bir söz də deyəndə deyir tətildir. Mən dincəlirəm. Bu gün asan yeməklərdən hazırlayacağam. Toyuqla kartoşka olacaq menyuda. Toyuğu doğramışam, yığdım tavaya. Üzərinə duz əlavə edirəm. Biraz zəfəran əlavə edirəm. Daha sonra zeytun yağı əlavə edirəm. Yaxşı qarışdırırıq. Kartoşkanı da eyni qaydada duzluyuram. Zəfəran. Çox az da duru yağ əlavə edirəm ki, duzla zəfəran hər tərəfə yaxşı yayılsın. Bunu da yaxşı qarışdırıb toyuğun üzərindən əlavə edəcəm. Qapağını örtürəm, zəif odda bişməyə qoyuram. Yeməyimizin son halını da göstərim sizə. Kartoşka da, toyuq da belə qəşəng qızardı. Hazırdır. Yemək toxumağı öyrənirəm axı, demişdim sizə. Müəlliməm mənə videolar çəkib göndərir. O videolara da baxıb bir neçə dəfə təkrar edəndən sonra axır ki, belə deyim də, bacarandan sonra artıq sərbəst toxuya bilirəm. İndi sizə də göstərəcəm toxuduğumu. Əsma üçün çanta toxuyuram. Görək, çox qəşəng bir çantadır. Ümid edirəm ki, məndə də elə alınacaq. Mən əvvəllərdə bilirdim biraz. Bibim mənim qəşəng, bibilərim daha doğrusu qəşəng corablar, nə bilim, jiletlər belə toxuyardılar da. Biz də yəqin ki, onlardan öyrənmişik. Az çox belə toxumağı bilirəm. Amma yəni burada motivlər var, hansı ki, onlara xüsusi, yəni bilən adamdan öyrənmək daha məsləhətlidir, çünki çətindir. Mən necə, hələ belə deyim də, az çox bildiyim halda baxdım ki, yox, toxuya bilməyəcəm də, mənə bir bu işi bilənin dəstəyi lazımdır. Ona görə də bir dənə çox mehriban, çox sakit təbiətli bir müəllimə tapmışam. Çox da qəşəng izah edir. İnşallah istəsəniz əgər şərhlərdə qeyd edəcəm, sabitləyəcəm. Əl işlərinə də baxarsınız, səhifəsinə də keçid edərsiniz. O qədər gözəl əl işləri var. Təəssüf ki, satışını eləmir. Çünki mən bir ikisini sifariş etmək istəyirdim. Dedi ki, satışla məşğul deyiləm, ancaq yəni öyrədirəm. Deyəsən, bacarmışam. Alınıb. Atım müəlliməmə görüm nə deyəcək. Oldu. Bugünlük də bizdən bu qədər olsun. İnşallah yeni vloglarda, gözəl vloglarda görüşərik. Sağ olun, Allah'a əmanət olun.